Deməli bu gün biz bura kitab təqdimatına gəlmişmişik. Üzürlü səbəblərə görə bu gün bizim təqdimatımız bu vəziyyətə gəlmişdi. Havayla əlaqədar olaraq hər kəsə məlumdur ki, ekspertlərin verdiyi məlumata görə ayın 8-i ilə 9-unda Azərbaycanda olan belə çox onun havanın birdən-birə dəyişməsi yalnız bizim tədbirimizin müvəqqətdə gələcə çıxması səbəb oldu. Təbii ki, biz bu günləri ə, bu kitabın bizdə e, bu kitabın təqdimat mərasiminə yığışmışıq. Bu kitab ikinci nəşirdir, amma bura e, yeni iki şəhid çəkli əlavə eləmişik ki, biri Sərxandır, öz doğum günündə şəhid olubdu, 20 yaşında şəhid olubdu və dekabrın 28-də 20 yaş məzun oldu. biz kitabların Moskvada yüksək səviyyədə təntənəli -tə, olaraq təqdimat mərasimini keçirdik. Ə, Türkiyənin TRT bir kanalı 5 dəqiqəlik proqramlar kitab haqqında və ümumiyyətlə bütün kitablar haqqında öz fikrini açıq olaraq söylədi və Şəhidər kitabhanını və Azərbaycanın ə, Qarabağın bəs yüzlərə, hissələrə, bölüşdürərək Qarabağ canınız oğluğunu bir daha qeyd etdim. Təbii ki, bu kitabların ərsine gəlməsində təkcə mənim əməyim deyil, Moskvada fəaliyyət göstərən həm soydaşlarımızın da Büyü böyük əməyi olmuşdur. Belə ki, bu kitabın redaktoru və həm də bir başa belə desək maliyyə dəstəyi Xan oğlan Əliyev olmuşdur. Yəni bu həm yerlimiz, eyni zamanda bizi Azərbaycanda yüksək səviyyədə təmsil elidir. Yəni o Azərbaycanda eyni zamanda diqqatdır. Onun bu günə qədər Azərbaycan üçün gördüyü çox işlər var. Yəni bizim kollektiv təkcə Xan oğlan Əliyevdən ibarət deyil. Bizim kollektivimizdə təsisçimiz Salih Qurbanov və yəqin ki, burada indi göstərirsiz. Hacı Seyran, Uğur Mirzəyev, Sakir Əliyev Məknən bu kitabda artıq 10 ildən artıqdır ki, kollektiv birləşibdir. Yəni bu günə qədər Azərbaycanda 6 şəhək büstü qoymağa da müvəffəq olmuşdur. Yeri gəlməşinə qarafon əlif kitabına təşəkkür etmək demək istəyirəm. Azərbaycanlılar demək olar ki, qürbətlər böyük Azərbaycan yaratdılar. Belə ki, bu kitab Türkiyədə ən populyardır. Artıq bu kitabın 10-cu hissəsi çıxıbdır, cildi çıxıbdır, 10-cu cildi çıxıbdır. Ə mən burada sizə bir şey göstərmək istəyirəm ki bizim həm yerlimiz Xanuğlan Əliyev baxın baxın bu Xanuğlan Əliyevdir Bu kitabda həmin ensiklopediyə, Moskvada çıxmış ensiklopediyada onun, yəni haqqında burada ətraflı məlumat verilmişdir. Eee, çox maraqlıdır ki, bu kitabda təqdim xaloğlu Əliyev deyil, Rusiyanın prezidenti, Rusiyanın prezidenti Putin də bu kitabda öz yeri tutmuşdur və bizim üçün qürurvericidir ki, yəni həm yerlimiz, soydaşımız Vladimir Putin nə öndə adı çəkilib. Yəni ə, mənə elə gəlir ki, bu bir təkçə mənim deyil, ə, bütün azərbaycanlıların qürurudur. Yəni kitabın 13-14-cü səhifəsində bizim həm yerimiz, həm yerimizin əyri adı çəkilirsə, 86-cı səhifədə isə Putin haqqında verilmiş yazı dərs olunur. Əlbəttə bütün qullar bizi sevindirir. Biz ümid edirik ki, belə kitablar bizim axırıncı deyil, axarancı kitablarımız olacaq və nə qədər ki, Panovlan Əliyev kimi oğullar, Salih Qurbanov kimi oğullar bizlərlə bir yerdədir. Hacı Seyran kimi oğullar bizlərlə bir yerdədir. Ümid edirəm ki, bizim tədbirlərimiz hələ ki davam alacaq. Oğundaqı etələmə istəyirəm ki, yaxın günlərdə ə, bizim Türkcədə də tədbirlərimiz keçiriləcək ə, və ə, çox güman ki, bu gün ya sabah burda qəz şəhid ailələrində mən türk televiziyasında çəkiliş aparacağam. Türk televiziyası yanı bizə tövsiyə. Yəni olaq bu sözlərimdə bütün dünya azərbaycanlılarına iştirəcəklər. Hər halda bütün ailələr, yəni mən bu şəhid ailələrində olanda bütün ailələr, şəhid ailələri sanki Eyni sözün təkrarına davam ediriklər. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan dövləti, yaşasın dövlətçiliyimiz, xalqımız, millətimiz və övladına yetirmiş bütün varlığının İlham Əliyev nyanı e, prezidentini, Müdafiə Nazirliyimizi gördüyü işləri dəstəkləyirlər və inanırlar ki, mütləq, mütləq Qarabağ xalqından azad olacaq. Çox sağ olun. Bu dəqiqəyə qədər qaçıb gəlməyəcək. Mən maşını çağırdım. Bioqrama maşını gətirir. من جديد دايما gazet ne. Fast reaktor yazsız jurnalist Yusif Məddatkazın rəngvar şəhidlərin oğluma həsr ediyi 1000 təllili bir adcya dərmanı dəl adlı çıxının təqdimatına başlayırıq. İlk öncə 1 dəqiqəlik vücudla şəhidlərimizi yad edək. Bu öndərmiş şəhidlər Əliyev şəhidlərlə haqqında gözəl bir salam göndərmişdir. Salam göndərmişdir. O demişdir: Şəhidlərin ruhu məni ağrıdır. Hələ çün Azərbaycan vətəndaşlarının sürəti hər cin gözlələrin qarşısına gəlir. Lakin torpağın, vətənin müdafiəsi hər bir mürçün ən ilbi, ən qəhrətsvärli tapdır əlsəni yerinə yetirilməsində şəhid olanlar cənnətə gediblər. Onların qəhrəmanlığı Azərbaycan xalqının xatirində daima yaşayacaqdır. Mən bütün şəhidlərin torpaq, vətən yolunda həlak olanların xatirəsi qarşısında baş əyirəm. Onların valideynlərinə, bacı və qardaşlarına, qohum əqrəbalarına Allahdan səbir diləyirəm. Gülsüm Ağırqızının biz gənclərlə üç tanışlığı, onun nəməsi İsmayilov Gülver Cüllez ismailin bir saylı uşaq musiqi məktəbində oxuması ilə başlayır. Məhz ona görə də Gulsüm xanım öz kitabında bu tanışlıqdan yaranan təsiratlarını, Zəngilan qaşqalılarının həyatını və onların Zəngilana dönəcəyi günün arzusu ilə ya yaşadığını qələmə almışdır. Müəllif Sabıncı rayonu Zəvrəd qəsəbəsində yerləşən musiqi məktəbinin fəaliyyəti, məktəbin təcrübə və çötkünlərinin eləcə də şəhər ailələrin artıq ailəyini Çox böyük ürəy ağısı ilə qələm almışdır. Bu kitab müəllifin Qara Dağ şəhidləri haqqında yazdığı birinci kitab deyil. Qəlbi Azərbaycan gedən yol Qarabağdan başlayır. Qan yaxtaşı, Qarabağ xarayı, vətən çağırır. Şəhidlər şahidlər. Bu qan yerdə qalan deyil. Uçraxsız qalan ailələr, 37 refrensiya. Şəhid olsan ağlamayın. Gül güldürüb güllə öldürəb. Ruhu yuxularda gezən şəhidlər cəddətən boydananlar və başqa kitabların davamıdır. Yerimiz batalyon kinofilminə musiqi, ifa edir səss söbəsinin şagirdləri. <laughs> ları və bir çox yeraltı yerüstü təbii sərvətləri. Təbiət qonan meşəsinin sahəsinə görə planetdə ikinci, Avropada birinci olan Dünya Sovetlər Sovetlərinin füncadan bir məkan. Gəlin adət-ənənələri qorunub saxlandığı, qonaqpərvər, zəhmətkeş, dövlətə, dövlətçiliyə sadiq insanlara məskən olan Zəngilan şəhəri hələ də iş halındadır. Zəngilan rayonu 3 ay mühafizədə qaldıqdan sonra xalqımızın qədirbilən oğlu mərhum Heydər Əliyevin həmin çətin günlərdə İran İslam Respublikasının rəhbərləri ilə danışıqlar aparması ikinci xocalar xəstəxanasının başlayıb əskilənəcəyindədir. Vətən hər zaman iki doğullarla tanınır. Hazırda torpaqlarımızın, vətənimizin bütövlüyü naminə canlarını qurban verməyə özlərini şərəf bilən iki doğullarımız çox oldu. Onlar müqəddəs şəhid adını qazanaraq hər zaman yaddaşlarda qalğılar. Hər bir insanın qəlb divində ana kimi müqəddəs, büdü və şirin bir hissə şayəş. Bu vətənə olan sevgi istə, doğma torpağa olan məhəbbət duyğusudur. Gülsüm Ədilqızı ürəyində vətən sevgisi olan Zəngilan bölgəsinin mərhum qəhrəman oğullarının bir neçəsinin qəhrəmanlığını öz kitablarına bəxş etməklə sanki kəs məyümüzləşib, rahatlaşır. Şəhər di zirvəsinə özünə əbədi yer olan əbədi yer olanlar təkcə Zəngilanlar deyil, respublikanın digər bölgələrindən də var. Onların bir neçə adlarını bizim şəhərlərlə birgə yad etmək istəyirik. Bu şəhərlərin sırasına Rüstəmov Adil Əmrahovlu, Pezdir Nadir Bahaduroğlu, Qasımov Sərfan Vaqifoğlu, Əsədov Əsəd Sultanovlu, Məzmunov Qasım İsaovlu Məmuruzov Sahib İsrafilovlu, Məhdəliyev Müştək Əzdərovlu, Qəsarov Əfqanxodayarovlu, Abbasov Qartalın İbrahimovlu, Babaev Rəhamxanxan Səfərovlu, Aslanov Ali Şəmidovlu, Məhəmmədov Firdovsi Xeyrullahovlu, Ağacşiyev Asifxanç oğlu, Vüliyev Aidən Məhəmmədovlu, Süleymanov Baloğlan Süleymanovlu, Hüseynov Zəhir Şəngədarovlu, Almurozov Təqani Ağaqulovlu Guleb Asif Alıbulov, Dünya Maliyyə Vizirə Yusifovlu, Alnızey Əbrülfət Mürşudovlu, Həsanov İlhan Həsənovlu və sairələri. Ümumiyyətlə 1998-ci ildən bəri davam edən Qarabağ müharibəsi zamanı 200-dən artıq zəngilanlı, respublikamızın başqa şəhər və rayonlarından gəlmiş 25-ə yaxın igidimiz şəhid olmuş, 21 nəfər itkin düşmüşdür. İndi səni bəyəkdəm oğlumun mən şəhid olmuşam şiirinin Sara Nüsmova və Libar adı ilə dinləyə. Allah qurban. Qardaş gəmi ilə başaq. Qarabağlayan. Şəhid olmuş qardaşa ay yaş saxlayan bacım. Qardaş gəmi ilə veriləy. Ay bükülən qardaşım. Qəlbə dindikcə dili qəm süzülən qardaşım. Şəhidi ağlamazlar. Ona yaş saxlamazlar. Əgər vətən yolunda şəhid olmuşsa Məzarlar tutarlar doğma yolda bərabər. Şəhərlik qucalıb, hama çıxmayan zirdə. Zirvə qan baxasında fəth olunur bir dəfə. Mən vətənin yolunda şəhid olmuşam ana. Analar ağlamasın, gərək şəhid oğluna. Şəhide ağlamazlar, ona yox saxlanmazlar. Mən şəhid olmuşam ki, dəhəm mədlə üncüs. Mən şəhid olmuşam ki, Ulu xalqın güləri heybərlə döyünsün. Mən şahid olmuşam ki, bir də qardaş vay deyib bacılar ağlamasın. Mən şahid olmuşam ki, nə ağsaçına qaralar bağlamırsın. Şəhid də ağlamazlar. Ona yas saxlamazlar. Mən şahid olmuşam ki, başına gül çiçəkdən bacım təhəllük. Mən şəhid olmuşam ki, adına oğul deyib, Vətən rəhmət olsun. Mən şəhid olmuşam ki, yurtsuz, yolasız kimi, yağı xaldan görməsin. Mən şəhid olmuşam ki, dünya ucağı görsün, Azərbaycan ölkəsini. Şəhiddə ağlamazlar, ona yaz saxlamazlar. Mən şəhid olmuşam ki, dəfn olunduğum torpağın, güllü vətənidir. Əzərbaycan, Azərbaycan adı ilə bütün dünya öyünsün. Mən şahid olmuşam ki, o vətənzər ölkəsi adı hər an yaşasın. Mən şahid olmuşam ki, mərd ələnlər ölkəsi Azərbaycan yaşasın. Şəhidə ağlamazlar. Onu yaşatmaq var. Mən şahid olmuşam ki, yandırılan azadlıq işıqları sönməsin. Mən şahid olmuşam ki, yüç sələm bayramımız bir daha da əlməsin. Şəhidi ağlamazlar, ona yaz saxlamazlar. Mən şahid olmuşam ki, yandırılan azadlıq işığı sönməsin. Mən şahid olmuşam ki, yüç sələm bayramımız daha bir də əlməsin. Şəhidi ağlamazlar, ona yaz saxlamazlar. Ona yasaklamazlar. dərsə anı hıçqırıb. Bu yazılarım hər birinin müəllifin daxili dünyasından süzülüb gələn sətirlərdir. Elədil işananın öz oğlu Nadirə həsrət etdiyi şeirini başqalarının dilindən dinləyən Cülsüm xanım çox təsirləndimiz, göz yaşlarını saxlaya bilməmişdir. İcazə verin həmin şeiri məşələmizin sığirdir. Sara Məhsul ovanın ifasında dinləyək. Gülsüm xanımın nəvələri İsmail və Seycanla iştirak edir. Seycan da iştirak edirlər. Onların da şəhidlər haqqında şeirləri var. İcazə verin onlar üçün. Eu tô nascendo! Uh -huh. xəstəsi oxuyur Əbdüləli Həsənov